Çekirsen bir baş çek, ele gayay, gel, of anay, ay, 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 kurban. Ay, kulak sonu zaydan, lay, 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 ay, döner danışa. Ay tutursan bir üstü çile gayet lay lay balay lay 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 geden lay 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 lay. İlahi hamınıza can sağlığı versin. Belə bir gözəl gündə, belə bir xoş dəqiqələrdə o keçmiş günləri, keçmiş vətəni yad etmək, o necə deyərlər ki, astanasında olduğumuz günləri yad etmək, bu bizim üçün çox xoş olur. Mən bizim həmkarları hamınızı salamlayıram. Biz də sizi salamlayırıq. Ələddin Musaoğlu, təşəkkür edirik gözəl ifanıza görə və Şah Mirzə Məmmədov. Xoş gəlmisiniz. Yəqin ki sizin də çox belə sağ ol, deyək də bəli, bəli. O ellər, o obalar haqqında ürəyinizdən keçən gözəl bir xatirələr var. Belə deyək də biz bayaq elə bu adların, bu tarixi abidələrin sökülməsi, yıxılmasından danışırdıq. Onlar nəinki bunlara əl atdılar. Hətta bizim musiqi alətlərimizi belə uğurlayırlar. Bu balaban bizimdir. Sonra bu lavaş bizimdir. O pis uşaqlar olur. Elə bu mənimdir, bu mənimdir deyə dayanır. Hə, bu bəli. Dəsinlə baxsan, kabaqların adını türk dilində deyirlər. Məsələn, deyir bizimdir. Hə. Adını deyəndə yəqin deyəndə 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 əvvəldən bizim Şamirzə bəyin ürəyi, hər kəsin ürəyi də olur. Buyurun. Nəsə, deyəsək, onlardan uğurlamaq elə istəyiblər də, istəyiblər də. Elə balabanımızı da çox istəyiblər, uğurlasınlar. Bu sazımız zirvədədir, çox əl atıblar ki, neynəsinlər, ama bacarmayıb. Bacarmayıb. Nə tarı bacarmazlar, nə sazı. Bizdə olubdur bir neçə balaban sayı heç olur da, onlar da heç bəlkə də milliyyətçi olmamışlar. Bizdə olubdur son dövrlərdən desək, bizim bizdən biraz Allah mikrofona zəhmət olmasa danışın. Bizdə Aşıq İmranın balabancısı, İmran Həsənovun. Və son vaxtlarda da götürsəydik, Allah rəhmət eləsin cəmi edənlərə, Elxan Məmmədov, mənim ustadım. Və bu dəqiqədəki Şirzad Fətəliyev, balaban salanla, zırna salanla elə onları tanısınlar ki, biz deyirik ki, bizimkidir. Şirzad müəllim elə o ifasınla onlara bilir ki, balaban bizimkidir, zırna bizimkidir. Bəli, təbii ki. Hə, Şah Mirzə də elə Göyçə mahalında böyüyüb, başa çatıb, Nərmanlı kəndində. Neçə yaşınıza qədər orada yaşamışsınız? Amma o Nərmanlıda olmuşum. Nərmanlıda yaşayırsınız. Neçə yaşına qədər orada yaşamışsınız? Mən Kəlbəcərdən 10 yaşımda çıxmışam. 10 yaşından çıxmışsınız. Hansı xatirələr qalıb? Sizi göynədən nə var? Biz siz necə? Bu dəqiqə bayaq biz də danışdıq ki, sizi ora belə deyək çəkən nədir? Bax, məsələn, gedəsi olsaz ilk edəcəyiniz nə olar? Hara gedərsiniz? Haranı ziyarət eləyərsiniz? Allah şairlərimizə rəhmət eləsin. Deyir, gənçliyimi dəfn edib gəlmişəm. Salam aydərələr, salam adaqlar. Siz uşaqlığınızı iyi hələ gəncliyə çatmaz. Gəncliyini dəfn edib gələnlər burada gəncliyi gəlib burada dəfn edib gəlmişik. Bəli. İndi ağ saçla gedirəm Kəlbəcərə. İndi balamançımızın yaşı azdır da. Amma mən orada. Amma biz ora getsək. O öz ata kəndimizi mən o vaxt görəndə. Biz bəli. Birinci ata baba qəbirlərimiz orada qalır. Mən kəndimizdən çıxıb gələndə kəndimizi çox böyük təsvir edirdim də belə ərazi sahəsində. Amma qayıdıb gedəndə evlər o qədər alçalıb, çubdur ki, dağınlıq vəziyyətlərdir ki, o evləri mən görəndə kəndimiz elə bil, nədər deyim, balaca bir şey qalıb, amma Allah'a hamd olsun. Çox, özü də girən kimi bütün evləri yandırıblar. Geçdək kəndi olur, elə misin? Girən kimi bütün evləri hamısını yandırıblar. Hətta bizim kətdən, Allah rəhmət eləsin, Bəhlul kişi vardı. Bəhlul kişi orada qalmışdı, sonradan onu Qırmızı Aypara Cəmiyyəti gətdi.
Hə, Bəhlul kiliyiz, kəndə girən kimi deyir, bütün hamısı bir-bir evləri balaca evdən tutmuş böyük yevəkimi hamısı yandırdılar. Becinizə dalmayın, o yenidən vurulacaq, yenidən içəcək, daha dərdli olacaq, daha gözəl olacaq, keyfi olmayaydı. Allah sənaq prezidentimizin canını sağ eləsin. Amma əsas odur ki, həm də sizin, məsələ, Aşığın kəndində Abdal Ocağı, Miskin Abdal Ocağı, bəli, Miskin Abdal Ocağı Şah İsmail Xətainin neçə əlsəfərlər devrindən də qabaq. Biz Göyçə mahallından Yaşar müəllim qeyd edir. Çıxan vaxtı gördüm ki, mənim kiçik bacım ağlayır. İndi müəllimə işləyir bu saat burada. Xatirələrdir. Dedim, gəl gedək, niyə ağlayırsan? Gördüm, atam bu tərəfdə köyrəlir. Qızım, gedib qonum qonşu qalmayın. Otur bir doyuncan, ağla dur gedək. Ocağın daşından, təndir külündən qanar yaramı bağla dur gedək. Gəl görüşək keyti dağınla. Son dəfə qoy içim el bulağından. Atamın, anamın al torpağından saxla gözlərimi atarsan, saxla dur gedək. Bu müşkül Musanın silindi köllünün varı. Az ağla, az sızla, oldun sap sarı. Ağrın alım, götür qıfıl açarı, bağla qapıları. Bağla dur gedək. El yeridir, oba yeridir. Gəldik bizim gözəl Azərbaycanımızda, gözəl elimizdə, obamızda yerləşdik. O ilahi elimizi, obamızı, Azərbaycanımızı var eyləsin. Əzizinəm ordu bada, yol gedər ordu bada. Əgər sərkərdə gücdə olsa heç vaxt verməz ordu bada. Bizim belə gözəl sərkərdəmiz var, ali baş komandanımız var. Biz həmişə irəli gedəcəyik, hər anda irəli. Həm də Aşığın atası da yazıb yaradır. Atam da aşıq olub, Aşıq Musa özünün Göyçə torpağında izin qalan Göyçə kitabı da var. Dedim, ay dədə, gedim görüm, bu evi dəyişə bilirəm, yoxsa yox. Dedi, ay oğul. Bir evdən ötürü havayı gedirsən, oradan el tərpənif, gör neçə kətlər var, neçə mahallar var. Oxuduğumuz şeirlər həmin şeirlərdir. Gedirsən, ay bala, Allaha pəna. Çəkirsən, bir baş çək, elə qayıt gəl. Ağbulaq, sorcadan, dön ardanışa, tutursan bir üst tut, cilə qayıt gəl. Gedəndə toğluca qalır sol yanda. Ariflər, aqillər yatır zindanda, nənələr bir yanda, baba bir yanda, əlvida, əlvida, eylə qayıt gəl. Canlar pəmbəyə qədər, güneydə dərədə yeməqəyəm, kədər ofanayəm qurban. Nə vaxtı dağılıb, lay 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 lay. Ey gedib şərbəsəd, ay quba qaz qonurmu gölə qay. Lay lay bala lay lay. Lay lay soram lay lay. Lay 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 lay. Lay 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 lay. Atta babacandan pəmbəyə qədər, güneydə, dərədə yenə qəm kədər. Nə vaxtı dağılıb gedib sərbəsər, quba qaz qonurmu, gölə qayıt gəl. Şişqaya, göy sudan keş qaraymana, məzrələrdə dayan, dönmə sağ yana. Sağ yan, o məxluq düşmənlərdəndir, dönmə sağ yana. Ay qağa, qarayman, can əhmət, inək dağına, addama qoşqardan belə qayıt gəl. Zodu bax dərindən yaxşı gəz dədə, gətir bəylər Abdulladan söz dədə, Zərzibildə sinən tutar közdə də, telli sazı gətir dilə qayıt gəl. Nərmanlıdan Qaraqoyunun yoludur, dahilər var o dağlardan uludur, sinəm sözlə, qoynum közlə doludur, əsmə, coşma, dönmə selə qayıt gəl. Axı miskin Abdal yaşayıb Sarıyaqub kəndində, olma Sarıyaqubdan olmamış halı, ziyarətgəhdi bilir Göyçə mahalı, səsdən harayına miskin avdalı, bəlkə dərdimizi bilə qayıt gəl. Ələskər dədə daxilsə kəndində yatır.
gelin sılmasın bakak kilisədə. Gör neçə dahilər yatır köyə. Gədəy ofanayım qurban. Necəf talıq ilay lalay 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 lalay. Ey əsgər dədə. Ay telli sazı getir dile gayeti gel. Lay lay balam lay lay. Lay lay soram lay lay. Lay lay gedem lay lay. Ay lay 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 lay. Lay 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 lay. Qəlbin sıxılmasın baxaq kilsədə. Gör neçə dahilər yatır kölgədə. Ay qağa, Nəcəf, Talif, Musa, Ələsgər dədə onları ziyarət elə qayıt gəl. Qaya başı, qoşabulaq sorcalar. Daş gətdən qayıtma etməmiş nahar. Seyid Bayram nəzərdə turonu cəddə hamımıza köbək olsun. Bir ağır nəfəsli yatan kişi var. Götür torpağından ələ qayıt gəl. Emmə kərki başdan emmə qanlıya. Yağlar ya bilə, ya da anlıya, surə ver ağaşı xoş zəbanlıya, bəlkə dərdimizi bilə qayıt gəl. Subatan, yarpızlı, o baş zağalı, puç oldu çaxırlı, getdi calalı, hayıf qızıl vəhdə təh qaldın alı, telli sazı gətir dilə qayıt gəl. İtkin yazım orada vətəni Gör neçə yerindən Dərd ayar Məni ay Dərd ayar Məni ay Ay qaxsam Salay Lalay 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 Elə gözdən odlar ələni Ay didərgin düşmüşəm Şölə qay Dil gəl Lay lay bala lay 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 sora lay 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 Buradan itkin gəzim orada vətəni Gör neçə yerindən dərd oyar məni Ağlar Musa gözdən odlar ələni Didərgin düşmüşəm çölə qayıtcan Gün o gün olsun ki o yerlərdə də bizim telli sazımı qayıtsın Çox sağ olun. Canlansın. Təşəkkür edirəm. Çox sağ olun. Səsiniz